Bilirəm. Hayırlar, hoşçakalın. Bu Rıboy mahnı. Oh, mağa biraz da Rıboy mahnı. Hası mahnı istiyorsan? Sana deyim. Ne istiyorsan? Şimdi bu kulağa sağlık olsun. Ne istiyorsan? Aşık, aşık. Başlığını bir baş sar. Ne mahnısı? Seyirci anan gelsin baş saat elə çıxsın. Oy derdin alayım. Beni ağarır ne eləyim, saçım ağarır. Dostların ürəyinə xal düşməsin. Ağarır ne eləyim, ay aşıq saçım ağarır. Çünkü tovuzdan biraz uzağam. Zilə köylə, zilə qoy, zilə qoy. Kadırı çox körləmə. Zilə köylə. Nəyi? Kadırı çox körləmə. Neyisə bir saatlik qoyacağım, kimi kəlləm atacağım. Aşkı yani bil ki burada bir 4-5 tane fanatim oturur. Bu boyda yol basa basa bu ne yapıyoruz? Çok meraklı. Aşkı bir tane baş tartıyı çalıyorsan. Ye küresi zellerden. Sen gel tartıyla çık. Seyircanım. Bana varmış. Peki. Sen o telefonunu ver o telefonda çalışsın. Burada Qarabağlı da var ha. Bəli. Görək də. Hata patalı işlerimiz olmasın. Keçer başa qonur, baş yastıyır, gedib o. Tüsündən yağ damım başlar da hərlənsən, mənim başımda nə işim var? Gedə, gedir, tüsündən yağ damım başlar da yiymişmişəm, sənin başına elə belə sürüşmək yarmışam. İndi Qarabağdan qonaqlarımız gəlirdi, Qarabağlı qonaqlarımız. Hörmətdə olsun o, bəli, bəli. Biz onların qarşısında həmcə belə baş əyməliyik. Bəli, bəli. Gəl, canan, gəl. Həbə kürəyimə vuray. Kürəyimə vuray. Şalalatin şair dostuyum. Hey! Açılma kapağı karşı dirildi, karşı dirildi, karşı dirildi. He, niye bu sıfata düşük diye de kulağa söylüyor. Yine böyle tekstikla zile yürür olur. Evet, evet, ne sıfata düşük değil mi? Varın qoyuna, bahar günlərindən qarın qoyuna.
Mən həsrət çəkirəm yarın qoyuna, orada ləzzət çəkir, naşı birildi, gör köpü onlarsın nə qarir. Niyə bu sıfata düşürsən dedə, mən dələ, heç olmasa giyinəndə, belə deyəm də nə qağa, kaskamı, bronjiletimi giyinib gəlirdim sizlə döyüşə çıxmaq üçün. Ba, burada elə bir, haradasa neftçi, belə deyim canım, Dinamo Kiyev'lə. Neftçi elə bir Barcelona'ya bir 9-10-0 uzundu. Yoxsa udar mı deyim? Yox, hə, yox. Mülər adam. Mülər, Mülərdir. Yox. Sən ailələm, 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 haqlıyə subaylı. İslamlar kuruyar, verdi yaylıq, verdi yaylıq, verdi yaylıq, körpəsinin açanın, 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 yaşı birildi, abalan elidi, abalan elidi, qadanan Bugün maliyyətçilərindən zəh gəldi ki, xəşilin bir özünüzü nizam aparın, ha. Maliyyətçilərindən mənə zəh gəldi ki, ay bala, haralsan, nəzisən, dedim, ama xatını kəndini, tozlanın xatını kəndini, hədən o kəndindən, ha. Dedilər, ağa, maliyyətçilərindən gəlmişik. Bəlkə bizim məclisi bir nizam aparasan, dedim, ay, mən ölmürüm mü turistlərdən ötürü? Bunlar 5-200-4 nolda. Dedim, ay, mən ölmürüm mü turistlərdən ötürü, bir az aral, kənar çəkirdəm, ay. Sadmı bir kök olacaq. Hə. Bunu da gözləyirəm, bunu verməyə çalışıram, Allah hamd olsun. Bax, bunu da, bax, bu dediyini var, onun təzə, problem yoxdur. Onu sabah qoya qoy. Allah, sən harada qaldın bə? Hey, bizə quşaqlara taksi lazımdır Bakıya getməyə. Hey, de başqa şox yoxdur mu? Kim var orada? Saat 1-də çıxmalı. Hey, de ləpi, kim içə Petrotel'a gəlsin? Şaka mı ya? Şaka gör neçə gedəcək, dələ bir danışın. Şaka? Adam bir 15 manat. Şaka mı? Şaka mı? Şaka mı? Hep versə 5 manat. Kim bilir? Gözcüyüz. Atasın vəzisi mən olur. Şaka mı? Evet, dün akşam. Evet, şahı şaka gedir. Şakanın atası rəhmətə gedib çıxır. Ey, yox, başqa şaka. Ha, başqa şey. Petrotel gəlsin mənə. Nə maşın? Gəl şöyrə. Gəl gəl gəlsin. Başda. Ay, özün də dur bilet çıxır. Ay, gör, aşk var yanınızda. O xatınlıdan var, o kliplərdə qulaq asırsınız, baxın siz. Aşağıda bir kəlmə söyləyirsən. Ay, sürətim nə varsa.
Həsrət adlı ürəyində taş olub, yollarını düzələcəm nə vaxtsa. Sönməyəcəm daim yanan o kimi. Nə baxsan indi mənə yad kimi. Undurmaz doğma şirin ad kimi. Yaddaşına yadıracam nə vaxtsa. Gəlib satar bu haram sənə də. Dönəcəm səsrəndə dənə də. Ölüb geçsəm bu dünyadan yenə də. Sənin üçün doğuracam nə vaxtsa. Qaça qaça düzbə düz halə deyirlərsə. Gəldən ha, gəlirsən mi? Ha,